Xoş gördük sizləri. İki otaqlı, küçəsi asfalt olan həyət evi təqdim edirik sizlərə. Keçək əvvəlcə evin həyəti ilə tanış olaq. Girişdə belə bir həyəti var uzunsov. Ümumi ev kürsülü evdir. İndi isə gəlin keçək evin iç təqdimatına. Deməli, qazı, suyu, işığı qaydasındadır. Mərkəzdə kanalizasiya sistemi, bütün sayğaclar qoyulub. Bura mətbəx hissəsidir girişdə. Yeri də ki, düz sanuzelə kimi isti poldur. Yer isti poldur. Yuxarı çıxmaq üçün də dam kimi yer qoyulub. Burada da yataq otağıdır. Evdə sadəcə olaraq son təmir tamamlanma işləri gedir. Aboylar vurulacaq, sizlərə təhvil veriləcək. Sadəcə aboy işləri qalır. Bir də ki, təmizlik işləri qalır. Təbii. Burada sanuzelidir. Gəlin sizə qiyməti qeyd edim. 36.500 manata təklif olunur. 119 nömrəli avtobusa hardasa bir 500-600, 515-ə tam yaxın məsafədə yerləşir. Maraqlanmaq istəyənlər buyurub zəng etsinlər. Kanala da abunə olun, bildirişləri açın. WhatsApp-ımıza da qeydiyyatdan keçin ki, statusda təcili satılan evləri görəsiniz. Təşəkkürlər.